بسم الله الرحمن الرحیم. عباد الله، اوصیکم و نفسی بتقوى الله. عزیز مؤمنلر، عزیز مؤمنلر، عزیز جمع اشتراکچلاری، özümü və sizi təqvalı olmağa çağırıram. Əgər xatırlasanız, təqribən 2 il öncə keçən cümələrin birində mövzumuzun biri Fatihə surəsinin təfsiri idi. Orada biz Bismillahirrahmanirrahimin, yəni Fatihə surəsinin birinci ayəsinin müəyyən qədər mənalarını izah və təfsir eləməyə çalışdıq. Amma Bismillahirrahmanirrahim ayəsinin mənası çox-çox geniş olduğuna görə nə bu cür məclislər kifayət eləməz onun tam təfsiri haqqında danışmağa, nə də məni səviyyədə adamın nə mənəvi boyu çatmaz, nə də elmi boyu çatmaz ki, onu tamamilə izah eləmiş olsun. Amma belə bir misal var, belə bir söz var, deyirlər ki, çeşmənin tam suyunu içə bilməsən də, öz suzduğun qədər o çeşmədən istifadə eləyə bilərsən. Bu Bismillahirrahmanirrahim sözünün mənası haqqında məşhur Quran müfəssirlərindən olan, məşhur mühəddislərdən olan İbn Abbas Həzrəti Əli əleyhissalamdan bir dənə hədis nəql eləyir. Deyir ki, bir gün axşam idi, gecə idi, Həzrəti Əli əleyhissalam mənim əlimdən tutdu, dedi İbn Abbas, sənə bəzi sözlər danışacağım. Və Fatihə surəsini təfsir eləyə məni qəbirsanlığa apardı. Səhərə qədər mənə Bismillahirrahmanirrahimin təfsirindən danışdı və sübh əzanı oldu. Həzrət Əli əleyhissalam buyurdu ki, əgər gecə uzun olsaydı, sənə Bismillahın bu hərfini, altında olan nöqtəni daha çox izah eləyərdim. Buradan məlumdur ki, bizi kimi adamlar Bismillahirrahmanirrahimi nə qədər təfsir eləyə bilər, nə qədər bu mənanı açıqlaya bilər. Amma çox məşhur şuar olduğuna görə, çox mühüm bir ayə olduğuna görə, gərək ən azından öz qabiliyyətimiz qədər bu ayəni tanımış olaq, dərk eləmiş olaq. Bismillahirrahmanirrahim, yəni insan öz işlərini Allahın adı ilə başlaması. Gərək hər bir insan Bismillahirrahmanirrahimi səmimi və sidq ürəklə desin və işlərini Allaha tapşırsın. Yəni bu öz işinin başlanğıcında, xeyirlə sona yetməyində Allaha təvəkkül eləsin və Allaha sığınsın. Həzrəti Rəsulü Əkrəm sallallahu aleyhi və alihi və səlləm bir hədisdə buyurur ki, əgər bəndə çox mühüm və çox əhəmiyyətli bir dənə işə başlasa, amma Bismillahirrahmanirrahim deməsə, o işi əbtər və yarımçıq qalar, xeyirliklə sona yetməz. Baxmayaraq ki, adam elə güman eləyir ki, işi çox xeyirlidir, çox əhəmiyyətlidir, çox böyükdür, amma Bismillahirrahmanirrahim demədiyinə görə həmən işi əbtər qalır. Həzrəti İmam Rıza əleyhissalam bir dənə çox gözəl hədis buyurur Bismillahirrahmanirrahimin haqqında. Buyurur ki, bəndə Bismillahirrahmanirrahim deyəndə onun mənası odur ki, mən özümü Allah dağı ilə dağladım. Mən özümə bir əlamət və nişanə qoydum. Bunu səmə sözü işlədir İmam Rıza əleyhissalam. Səmə, ərəb ədəbiyyatçıları deyirlər ki, isim sözü səmə sözündən götürülübdür və yaxud da simə sözündən götürülübdür. Dağlamaq, nişanə vurmaq deməkdir. Necə ki, məsələn, biz deyəndə məsələn, bir adamın ismin nədir? Yəni, adın nədir? Yəni, sənin nişanən nədir? Səni başqalarınla fərqləndirən nədir? Bismillah da deyəndə, yəni bəndəni qeyri-bəndə ilə fərqləndirir.
Ona görə deyilə Bismillah. Bu çox mühüm söz olduğuna görə Bismillahirrahmanirrahim Allah Taala peyğəmbəri məbus eləndə, ilk dəfə peyğəmbərliyə seçəndə Hazreti Cəbraili peyğəmbərin xidmətinə göndərəndə tapşırdı ki Bismillahirrahmanirrahim desin. Sonrakı sözdə İqra bismi rabbikəlləzi xaləq. Aləmləri yaradan Rəbbin adı ilə başla oxu. Digər peyğəmbərlərdə də bu cür idi. Hazreti Nuh əleyhissalam tufandan nicat tapmaq üçün gəmiyə minəndə öz səhabələrinə bir neçə nəfər çox az sayda insanlar ki, Hazreti Nuhla Nuh'a iman gətmişdilər və gəmiyə minməli idilər. Onlara Hazreti Nuh dedi və qalər kəu fiha bismillah məcraha və mursaha. Onlara gəmiyə minmək üçün dedi ki, siz bismillah deyin. Hazreti Nuh dedi. Çünki bismillah bu gəminin ləngəri, hərəkəti və sükunətidir. Sanki bir dənə kod öyrətdi Hazreti Nuh öz səhabələrinə. Dedi, əgər bu tufandan nicat tapmaq istəsəniz, bismillah deyin. Yəni bu salamatçılığın rəmzi, əsrarı bismillah deməkdir. Elə də o cür oldu, Hazreti Nuh və səhabələri o tufandan qurtardı. Tufan bitdiyi zaman Allah Taala Nuh'a dedi ki, Nuh, salam olsun sənə və sənin yanındakı ümmətinə salamatçılıqla və arxanlıqla bu gəmidən enin. İmam Sadiq əleyhissalam buyurur ki, çox olur ki, bizim tərəfdarlarımız, yəni əhl-i beyt sevərlər, bizim tərəfdarlarımız bir işi başlayanda Bismillahirrahmanirrahim sözünü unudurlar. Və Allah Taala da bunlar ayılsın deyə, bunlara bir belə deyək, təzəkkür olsun deyə və bunların əməl dəftərində bu mənfi iş qeyd olmasın deyə Allah Taala o işdə onları hey narahatçılıqlarla üzləşdirir. O işdə çoxlu çətinliklər görür ki, xatırlasın ki, bunun işinin müşkülü və problemi hardadır. Bir dənə sualını mən cavab vermək istəyirdim bu anda. Biz niyə Bismillahirrahmanirrahim deyirik? Biz deyə bilmərikmi ki, Bismir-Rəzzaq, Bismil-Kərim, Rəzzaq, Kərim, Mənnan, bunlar hamısı da Allahın sifətləridir də, adlarıdır. Biz niyə bu cür demirik? Qurani Kərim özü çox gözəl açıqlama gətirir bu sualın cavabına və buyurur ki, Huvəllahu ləzi la ilahə illahu. O, ondan başqa heç bir tanrı olmayan Allahdır. Allahı tanıtdırır Qurani Kərim. Yəni Allah Qurani Kərimdə özünü tanıtdırır. Buyurur ki, o, ondan başqa heç bir tanrı olmayan Allahdır. Sonra Allah sözünü izah edir, yenə tanıtdırmağa çalışır. Əl-Məlikil Quddus, Əs-Səlam, Əl-Mümin, Əl-Muhaymin, Əl-Əzizul Cəbbar, Əl-Mütəkəbbir, Sübhanəllah, Əmma Yuşrikun. Allah mümindir, Allah mühaymindir, Allah cəbbardır, Allah mütəkəbbirdir, Allah əzizdir, Allah siz şərik qoşduğunuzdan pak və münəzzəhdir. Allah sifətini biz yadınızda olsa keçən dəfə Saffat surəsindən əgər səhv eləməsəm təfsirindən danışanda orada dedik 99 amma daha çox möhtəbər təfsirlərdə yazıblar ki 300 dənə 380 dənə Allahın sifətləri var. Bizə 99-u məşhurdur. Biz 99-unu eşitmişik. Amma böyük təfsir alimləri buyururlar ki 300-dən artıq Allahın sifəti var. Yəni Allahın o 300-dən artıq sifətini özündə cəmləşdirən kəlmə Allah kəlməsidir. Ona görə də mühüm yerlərdə biz Allah kəlməsindən fikrimizi ifadə edirik. Allahın digər sifətlərindən yox. Biz baxsanız görərik ki, kəlmə-i şəhadətdə də Əşhədu ən la ilahə illəllah. Mən şəhadət verirəm ki, Allahdan başqa məbud yoxdur. Yenə orada da biz Allah kəlməsini işlədirik. Bir də budur ki, biz
Allahın Bismillahirrahmanirrahimdə iki dənə sifətini qeyd edirik. Rəhim və Rəhman. Allahın digər sifətlərindən fərqləndirən sifətləri. Yəni iki dənə sifət var ki, biz onu xüsusi olaraq, yəni Allah Taala özü o cür bizi öyrədibdi. Surələrin əvvəlində də görürsən ki, iki dənə sifətinlə tanıtdırır. Çox-çox incə nöqtədir, ha? Allah özünü tanıtdırmaq istəyəndə Allah özünü qəzəb sifətlərini tanıtmır. Allah özünü qüdrətinlə tanıtmır. Allah özünü xaliq sifətinlə tanıtmır. Allah özünü mərhəmətli, rəhman və rəhim sifətinlə tanıtdırır. Yəni, bu nöqtə çox incə nöqtədir. Bu, insanlara da bu cür təsir eləməlidir. Rəhman və rəhim kəlməsinin xüsusiyyətləri haqqında 3-4 dənə məna deyiblər. Biri budur ki, rəhman sözü ümumi Allahın rəhmətini ifadə edir. Yəni, ümumi şəkildə Allahın rəhmətini ifadə edir. Amma rəhim sözü xüsusi şəkildə Allahın rəhmətini ifadə edir. Yəni, rəhmandır, bütün məxluqata qarşı rəhmandır. Yəni, insanlar və heyvanlar və məxluqat Allahın rəhman sifətindən istifadə edirlər. Amma Allahın rəhim sifəti təkcə möminlərə xasdır. Yəni, bunu da mömin və salih adamlar öz əməlləri sayəsində buna layiq olublar. Allahın o lütfü və özlərinin çalışmağı sayəsində xas olaraq Allahın rəhmət sifətinin, belə deyək, o mərhəmətə yiyələniblər, o mərhəmətdən bəhrələnirlər. Qur'an-ı Kerimdə də buyurur və kanə bil müminə rəhim. Allah Taala möminlərə qarşı daim rəhm eləndi, möminlərə qarşı. Bu bir rəhman və rəhim sözlərinin fərqlərindən biridir. İkinci, rəhman Allaha məxsus addır. Amma rəhim sözü bəzən peyğəmbərin haqqında da işlədilibdir. Yəni, Peyğəmbərin haqqında bu Tövbə surəsinin 128-ci ayəsindəki Allah mütəal buyurur, Ləqəd cəəkum rəsulun min ənfusikum, əzizun əleyhim mə ənittum. Sizin özünüzdən bir Peyğəmbər gəldi, hansı ki o sizin, belə deyək, hidayət olmamağınıza çox niyarandı, çox narahatdı. O möminlərə qarşı rəhimli, mərhəmətli, rəuf və rəhimdi. Rəufur rəhim, yəni Peyğəmbərin haqqında da rəhim ifadəsini Allah Taala işlədir. Amma rəhman sözü təkcə Allaha məxsus olan adlardandır. Ona görə də xüsusilə təkid olunur ki, rəhman və rəhim sözünü uşaqlarınıza və yaxud da məsələn insanlara ad qoymaqdan çəkinin. Bu Allaha məxsus adlardandır. Əbdurrəhman, Əbdurrəhim. Əvvəlində gərək bir əbd kəlməsi, Allah rəhmanın qulu, rəhimin qulu bu cür sözlərlə gərək işlədilə. Tək rəhman və rəhim adlarını kimsəyə qoymaq haramdır və qadağandır. Üçüncü, rəhmanla rəhim sözünün fərqi budur ki, rəhman sözü maddi neymətləri əhatə eləyir. Amma rəhim sözü həm maddi və həm mənəvi neymətləri əhatə eləyir. Yəni, rəhim sözündən işlədiləndə, yəni bu neymət daimidir, əbədidir, bitməyəcəkdir. Bir sözlə desək, bunun fərqi budur ki, yəni rəhman sözü dünyaya aiddir, rəhim sözü həm dünyaya, həm axirətə aiddir. Ki, bu neymətlər bitmir. Deməli, mövzumuz buydu ki, Allahın rəhməti hər yeri əhatə eləyibdir. Peyğəmbər buyurur ki, Allahın 100 dənə rəhməti var. Allahın 100 rəhməti var, amma dünyaya, bu aləmə, kainata bir dənə rəhmət nazil eləyibdir. Yəni, bütün insanların, mələklərin, cinlərin arasında bir-birinə qarşı olan məhəbbət Allahın o bir dənə rəhməti sayəsindədir. Amma buyurur ki, Allah o rəhmətinin 99-unu saxlayıb qiyamətə buyurur ki, mən öz bəndələrimi rəhmətə qərq eləyəcəm qiyamət günü. Surələrin hamısının əvvəlində də Bismillahirrəhmanirrəhim sözü gəlir. Yəni, bu bir daha onu göstərir ki, Allahın hakimiyyəti Allahın rəhməti əsasındadır. Biz gündəlik namazlarda da 60 dəfə
vacib namazlarda 60 dəfə Bismillahirrahmanirrahim sözünü təkrarlayırıq. Bəlkə şayət də bu bir dənə bizim tərbiyə üsulumuzdur. Dediyimiz zikirlər ruhumuzda əsər bəxş eləsin və biz də mərhəmətli, rəhimli və mehriban olaq həm özümüzə qarşı, həm ətrafımıza qarşı, həm də ümumi məxluqata qarşı. Vəlillahil əsmaul husna fəd'uhu biha. Məna və mərifət cəhətindən ən uca addar Allaha məxsusdur. Ən gözəl addar Əsmaul Husna Allaha məxsusdur.